Salam, hər vaxtınız xeyir olsun. Bugün avqust ayının 10-u, saatlarımız da onu göstərir. TNS TV-də xəbər saatıdır. Sizinlə mənəm Hürü Əliyeva. Dünyada və ölkədə baş verən xəbərlərdən sizi mən xəbərdar edəcəm. Keçid ala xəbərlərə. ABŞ prezidenti Donald Trump İranın nüvə proqramı ilə bağlı yeni saziş imzalanmadan da münaqişəni başa çatdırmağa hazırdır. Bu barədə The Wall Street Journal qəzeti ABŞ administrasiyasının adının açıqlanmasını istəməyən nümayəndəsinə istinadən yazıb. Nəşrin məlumatına görə Trump özəl söhbətlərdə yüksək vəzifəli köməkçilərinə nüvə sazişi bağlamadan münaqişədən çıxmaq istədiyini bildirib. O həmçinin tabeliyində olan şəxslərə deyib ki, 2025-ci ildə İranın nüvə obyektinin məhv edilməsindən sonra Tehran onun prezidentlik müddətinin sonunadək nüvə proqramını bərpa edə bilməyəcək. Trumpın fikrincə İranın buna cəhd göstərməsi halında ABŞ kəşfiyyatı bunu vaxtında aşkarlaya biləcək. Vaşinqton Hörmüz boğazından gəmiçiliyin bərpasına nail olarsa və İranın nüvə proqramı üzərində nəzarəti saxlayarsa, Trump atəşkəs rejimini qeyri-müəyyən müddətə uzada və İran limanlarına tətbiq olunan blokadanı aradan qaldıra bilər. ABŞ və İsrail İrana qarşı hərbi əməliyyata fevralın 28-də başlayıb. İyun ayında Vaşinqton və Tehran bütün cəbhələrdə, o cümlədən Livanda hərbi əməliyyatların dərhal dayandırılmasını nəzərdə tutan qarşılıqlı anlaşma memorandumu imzalayıblar. Lakin iyulun 8-nə keçən gecə ABŞ Hörmüz boğazı ilə bağlı razılaşmanın şərtlərini pozmaqda Tehranı günahlandıraraq İrana qarşı geniş miqyaslı zərbələri yenidən başlayıb. ABŞ prezidenti Donald Trump İranın iqtisadi vəziyyətinin pisləşdiyini və sonda Tehranla razılaşmaların əldə olunacağını bildirib. Bu barədə Ağ Ev rəhbəri Axios portalına müsahibəsində deyib. Biz səssiz şəkildə hərəkət edirik deyə ABŞ prezidenti Tehrana qarşı atılacaq növbəti addımlardan danışarkən bildirib. Materialda izah olunub ki, ABŞ rəsmiləri Trumpın bir həftə əvvəl İrana qarşı geniş miqyaslı hərbi əməliyyatları bərpa etməyə meyilli olduğunu, lakin daha sonra onu hələlik gərginliyin azaldılması yolunu seçməyə inandırdıqlarını bildiriblər. Biz onlarla yalnız qismən danışıqlar aparırıq. Biz sadəcə olaraq inflyasiyanın çox yüksək olduğu və pulunun olmadığı İrana baxırıq deyə portal Trumpın sözlərini stat gətirib. Onun fikrincə iqtisadi baxımdan İran çox pis vəziyyətdədir. ABŞ lideri hesab edir ki, bu xüsusilə ölkəsi tərəfindən İrana tətbiq edilən dəniz blokadası ilə əlaqədardır. Hər şey nəticə verəcək. Hər şey həmişə nəticə verir. Bu şahmat oyunu kimidir deyə Trump İranla razılaşma əldə olunması perspektivlərini şərh edib. İranda Milli Təhlükəsizlik Şurasına katib təyin edilib. İran İslam İnqilabı Keşişçiləri Korpusunun keçmiş baş komandanı və İranın ali rəhbərinin müşaviri Mövsün Rızai Milli Təhlükəsizlik Şurasına katib təyin edilib. Bu barədə ölkənin prezident administrasiyasının ictimaiyyətlə əlaqələr üzrə rəhbəri Məhəmməd Mehdi Təbatabayi məlumat verib. Onun sözlərinə görə Milli Təhlükəsizlik Şurasının katibi Məhəmməd Baqir Zolqədrin istefası və yeni vəzifəyə təyin olunması ilə əlaqədar İran prezidenti Məsud Pezeşkiyanın sərəncamı ilə Mövsün Rızai Şuranın katibi təyin edilib. Rızai bu vəzifədə martın 27-sində Sələfi Əli Larijani'nin ölümündən sonra təyin olunan Məhəmməd Baqir Zolqədrini əvəz edib. Ali rəhbərin ofisinin açıqlamasında qeyd olunur ki, Zolqədr isə Müctəba Xamneyinin siyasi məsələlər üzrə müşaviri təyin olunub. İranın region ölkələri ilə münasibətləri yaxşılaşır. Bu sözləri İran İslam Respublikasının prezidenti Məsud Pezeşkiyan deyib. Pakistan hazırda bizimlə səmimi şəkildə əməkdaşlıq edir. Əfqanistan çox yaxşı əməkdaşlıq edir. Türkmənistanla da hər şey yaxşıdır. Əfqanistan və Pakistan terrorçuların və separatçıların öz ərazilərindən ölkəmizə daxil olmasına imkan verməyiblər deyə o əlavə edib. Onun sözlərinə görə müharibə zamanı Azərbaycan müxtəlif istiqamətlər üzrə İrana əhəmiyyətli dərəcədə kömək edib. Azərbaycan bütün yolları bağladı və biz
bizim bankımızın fəaliyyətini dayandırdı. Biz onlara zəng edib danışdıq. 2 saatlıq söhbətdən sonra onlar hər şeyi yenidən açdılar. Bank, səfirlik və marşrutlar hər şey yenidən açıldı. Müharibə zamanı onlar müxtəlif istiqamətlər üzrə bizə əhəmiyyətli dərəcədə kömək edirdilər. İstər Rusiyaya tədarüklər, istərsə də öz tədarüklər olsun. Onlar bizi müşayiət edir və ehtiyac duyduğumuz hər şeydə bizə kömək edirlər deyə o əlavə edib. Rəsmi Dəməşq və Moskva arasında Suriya ərazisindəki Rusiya hərbi bazalarının gələcəyi ilə bağlı qarşılıqlı anlaşma memorandumu imzalanıb. Bu barədə Suriya Xarici İşlər Nazirliyi məlumat yayıb. 1 il yarımlıq danışıqlardan sonra Xmeymin və Tartusdakı Rusiya hərbi bazalarının gələcək taleyi nəhayət ki müəyyənləşib. Tərəflər müvafiq memorandum imzalayıblar deyə məlumatda qeyd olunub. Suriyanın aidiyyatı qurumu sözü gedən sənədin Rusiya ilə Suriya arasında münasibətlərdə yeni səhifə açacağına ümid etdiyini bildirib. Nazirlik dəqiqləşdirib ki, Rusiya hərbi bazaları hər iki tərəfin maraqlarına xidmət edəcək hərbiçilərin birgə hazırlıq mərkəzinə çevriləcək. Suriya tərəfi həmçinin bildirib ki, bütün mülki obyektlər, o cümlədən Xmeymim aerodromu tədricən Ərəb Respublikasının mülki administrasiyasının nəzarətinə keçməlidir. Memoranduma əsasən bütün dəyişikliklər 3 aydan çox çəkməməlidir. ABŞ İranın blokadasından sonra 55 ticarət gəmisini yönləndirib. Fransanın Avropa hissəsindəki 96 departamentdən 67-sində quraqlıq səbəbindən böhran vəziyyəti yaranıb. Bu barədə telekanal məlumat yayıb. Ölkənin qərbindəki Vandeya, Şaranta, dənizkənarı Şaranta və şərqindəki Kotudor departamentlərində vəziyyət daha ağırdır. Telekanalın məlumatına görə Fransadakı kiçik çay və dərlərin 43% artıq quruyub və ya qurumaq təhlükəsi ilə üz-üzədir. Bu isə görünməmiş göstəricidir. Anormal istilər havanın keçməsi və 70%-ə çatan yağıntı çatışmazlığı ilə əlaqələndirilir. Sinoptiklər leysanların mümkünlüyünə baxmayaraq quraq havanın davam edəcəyini proqnozlaşdırırlar. ABŞ administrasiyası İranın bütün şərtlərini qəbul edənə qədər İslam İnqilabı Keşişçiləri Korpusu Hörmüz boğazını qoruyacaq. Bu barədə Sepahın sözçüsü Hüseyin Muhəbbi bildirib. Strategiyamız İranın bütün şərtləri qəbul edilənə qədər Hörmüz boğazını qorumaqdır deyə o bildirib. Muhəbbi əlavə edib ki, məqsəd düşməni məğlubiyyətə uğratmaqdır. Sepah sözçüsünün iddiasına görə hazırda ABŞ bütün hədəflərindən uzaqlaşmağa məcbur olub. Bu boğaz bizim üçün sadəcə bir su yolu deyil, həm də bir döyüş coğrafiyasıdır. ABŞ ordusu İrana hücum edərsə, Tehran qətiyyətli və çəkindirici cavab verə bilər. Tasnim agentliyinə istinadən verilən xəbərə görə bunu İran ordusunun quru qoşunlarının komandanı Əli Cahanşahi deyib. İrana Amerika hərbiçisinin ayağı dəysə onu kəsərik. Düşmənin hər hansı addımına qətiyyətli və çəkindirici cavab verəcək deyə Cahanşahi bildirib. O, cənub-şərq bölgələri və Məkran sahillərində ordunun döyüş qabiliyyətinə baxış keçirib və vurğulayıb ki, hərbiçilər istənilən təhdidin qarşısını ala bilərlər. Çevik reaksiya bölmələrinin və xüsusi təyinatlı qüvvələrin sərhəd bölgələrində təsirli iştirakı davamlı təhlükəsizliyin təmin olunmasına səbəb olur. Silahlı qüvvələrin hazırlığı və İran xalqının döyüşçülərə dəstəyi düşmənlərin hesablamalarını iflasa uğradıb. İran Məclisinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komitəsi Hörmüz boğazının idarə olunmasına dair yeni qanun layihəsini təsdiqləyib. Bu barədə İranın Dövlət Teleradio şirkəti məlumat yayıb. Parlamentin Milli Təhlükəsizlik Komitəsində Hörmüz boğazının və Fars körfəzinin təhlükəsizliyinin və davamlı inkişafının təmin edilməsi üzrə strateji tədbirlər haqqında qanun layihəsi təsdiqlənib deyə məlumatda qeyd olunub. Avqustun 7-sində İran
parlamentinin rəyasət heyətinin üzvü Əlirza Səlimi bildirib ki, İran parlamenti ABŞ və İsraillə əlaqəli gəmilərin Hörmüz boğazından keçməsinin qadağan edilməsini nəzərdə tutan qanun layihəsinə baxır. İran prezidenti Məsud Pezeşkiyan ölkəsinə qarşı tətbiq edilən blokada şəraitində regional diplomatiyanın və qonşu ölkələrin, xüsusilə Azərbaycanın rolunu vurğulayıb. İran prezidenti həmçinin ABŞ və İsrailin ölkədə xaos yaratmaq planlarının da fiaskoya uğradığını bəyan edib. Pezeşkiyan müharibə dövründə Azərbaycanın Tehrana göstərdiyi dəstəyi və logistik imkanları xüsusilə qeyd edib. Azərbaycan bütün yolları bankımızı bağlamışdı. Telefonla danışdıq. 2 saat ərzində yenidən açdı. Bank da açıldı. Səfirlik də açıldı. Yol da açıldı. Müharibə zamanı bizə kömək etdilər. Oradan çoxlu yolları istər Rusiya ilə, istərsə də öz yolunu açdı. Nə lazımdırsa yardım göstərdilər. Bizimlə əməkdaşlıq etdilər. Pezeşkiyan analoji addımların İraq tərəfindən də atıldığını bildirərək, bu cür regional diplomatiyanın İrana qarşı tətbiq olunan mühasirəni yarmaqda mühüm rol oynadığını diqqətə çatdırıb. Təfərrüatları demirik ki, ABŞ və İsrail qarşısını almasın. İran prezidenti ölkəyə təchizatların daxil olmasına da toxunaraq bir çox məsələlərin ictimaiyyətə açıqlanmamasının səbəbini izah edib. Digər tərəfdən də İrana qarşı blokada da var. Siz elə bilirsiniz ki, bu təchizatlar hardan gəlir? Bir çox məsələləri deməməyimizin səbəbi odur ki, bu xəbərlər kənara çıxanda ABŞ və İsrail gəlib başqa cür qarşısını alırlar. Hardan nə etdiyimizi görəndə gəlib bir yolu bağlayırlar. Düşmənin xaos və etnik ixtişaş planları da puç oldu. Pezeşkiyan çıxışında ABŞ və İsrailin İranın hüquq mühafizə orqanlarını hədəf almasına da münasibət bildirərək onların əsl niyyətlərini açıqlayıb. Niyə onlar bizim hüquq mühafizə orqanlarının əməkdaşlarına bu qədər geniş miqyaslı hücum etdilər? Axı hüquq mühafizə orqanları hərbi əməliyyatlarda iştirak edən hərbiçilər deyil. Onlara zərbə vurmaq nəyə lazım idi? Onlar hesab edirdilər ki, təhlükəsizlik qüvvələrinə hücumlar küçə etirazlarına və ixtişaşlara səbəb olacaq. Ölkəni parçalanmaya aparacaq etnik gərginliyi alovlandırmağa ümid edirdilər. Lakin onların bütün planları tamamilə puç oldu. Oman sahillərində sanksiyalı neft tankeri batıb, 800 kvadrat kilometr ərazi çirklənib. Sanksiyaya məruz qalan və təxminən 1 milyon barel neft daşıyan Karolin Bezengi tankeri Oman sahillərində batıb. Bu barədə Arab News Peyk görüntülərinə istinadən məlumat yayıb. Gəmi təxminən 2 ay əvvəl Omanın cənub-qərbində Kibliyə adası yaxınlığındakı qorunan ərazidə dayazlığa oturub. Nəşrin yayımladığı Peyk görüntülərində təxminən 800 kvadrat kilometr ərazini əhatə edən neft çirklənməsi qeydə alınıb. Neft sızmasından zərər çəkən ərazi Ərəbistan dənizinin qoruğunun tərkibinə daxildir. Burada müxtəlif vəhşi heyvan növləri, o cümlədən nəsli kəsilmək təhlükəsi ilə üzləşən canlılar yaşayır. Yəmən husiləri ötən gecə Bab-əl-Məndəb boğazı yaxınlığında Qırmızı dəniz sahilində yerləşən və Yəmən hökumətinin nəzarətində olan Əl-Mükə liman şəhərinə əlavə zərbələr endirdiklərini açıqlayıblar. Ənsarallah hərəkatının məlumatını Əl-Məsirə TV yayıb. Yenidən zərbələr Səudiyyə Ərəbistanının səfərbərlik mərkəzlərini, silah anbarlarını və Əl-Mükədəki əməliyyat qərargahını hədəf alıb. Kanar bir neçə ballistik raket və dronların atıldığını göstərən görüntüləri də nümayiş etdirib. Bu arada hökumətin nəzarətində olan Yəmən silahlı qüvvələri sosial mediada Əl-Mükədə hava hücumundan müdafiə sistemlərinin fəaliyyət göstərdiyinə dair məlumat yayıb.
Husilərin ballistik raket və dronlardan istifadə edərək yeni hücum dalğası Əl-Mükadakı yaşayış məntəqələrini hədəf alıb. Hava hücumundan müdafiə sistemləri bir sıra dronları ələ keçirib. Yəmən Silahlı Qüvvələrinin məlumatına görə Husilərin Taiz qubernatorluğundakı Əl-Mükaya hücumu nəticəsində 7 mülki şəxs və hərbiçi həlak olub, bir neçə nəfər yaralanıb. Əl-Məsirənin məlumatına görə bazar günü Husilər Əl-Mükaya ərazisində Səudiyyə Ərəbistanı hərbi konsentrasiyalarını gücləndirmə qüvvələrini və silah anbarlarını hədəf alan geniş miqyaslı hərbi əməliyyat həyata keçirdiklərini elan edərək pilotsuz təyyarə və raket hücumlarının hərbi texnikanı məhv etdiyini və Səudiyyə vətəndaşları da daxil olmaqla onlarla əskəri öldürdüyünü və yaraladığını iddia ediblər. Hərəkatın bəyanatına görə Husilər Səudiyyə Ərəbistanı hərbi qüvvələrinin hərəkətlərini və gücləndirilməsini izləməyə davam etmək və onları birbaşa hədəfə almaq niyyətindədirlər. ABŞ administrasiyası İsrailin Qəzza zolağı ilə bağlı əldə olunan razılaşmalara əməl edəcəyini gözləyir. Bu barədə Axios və İsrailin 12-ci telekanalının müxbiri Barak Ravid ABŞ rəsmisinə istinadən X sosial şəbəkə hesabında məlumat yayıb. Onun sözlərinə görə Ağ Evin İsrailin baş naziri Benyamin Netanyahunun Qəzza üzrə sülh şurasının 15 maddəli planını rədd etməsi və Həmas tərki silah edilməyənədək qoşunların anklavdan çıxarmayacağı barədə açıqlamalarından narahat deyil. Amerikalı rəsmi Netanyahunun mövqeyini oktyabrın 27-sində keçiriləcək Knesset seçkiləri ilə əlaqələndirib. O bildirib ki, Vaşinqton İsrail baş nazirinin siyasi mülahizələrini anlayır. Lakin Netanyahu ABŞ-nin tələblərinə, o cümlədən Qəzza zolağına endirilən zərbələri məhdudlaşdırmaq çağırışına əməl etməyə davam edir. Ravidin məlumatına görə Netanyahu ötən həftə ABŞ prezidenti Donald Trumpla və onun kürəkəni Jared Kushnerlə telefon danışığı aparıb. Danışıq zamanı Netanyahu plana şans verməyə və demilitarizasiya prosesinə başlamaq üçün Qəzza zərbələri məhdudlaşdırmağa söz verib. ABŞ tərəfi hesab edir ki, İsrail baş naziri bu vədinə əməl edir. Vaşinqton administrasiyası İsrailin baş naziri Benyamin Netanyahunun açıqlamalarına baxmayaraq İsrailin Qəzza zolağı ilə bağlı tələblərini yerinə yetirəcəyinə əmindir. Məlumatla Axios və İsrail televiziyasının 12-ci kanalının müxbiri Barak Ravid X hesabında çıxış edib. Onun istinad etdiyi ABŞ rəsmisinin sözlərinə görə Ağ Ev Netanyahunun İsrailin sülh şurasının Qəzza zolağı üçün 15 maddəlik planını rədd etməsi və Həmas tərki silah olunana qədər Fələstin anklavından çəkilməyəcəyi barədə açıqlamalarından narahat deyil. Rəsmi əlavə edib ki, ABŞ Netanyahunun açıqlamalarının 27 oktyabrda İsraildə keçiriləcək parlament seçkiləri ilə bağlı olduğunu da düşünür. Biz Bibinin siyasi ehtiyaclarını başa düşürük. Xüsusilə Qəzzada hücumların qarşısını almaq üçün xahiş etdiyimiz işi davam etdirdiyi müddətcə bu bizim üçün problem deyil. ABŞ rəsmisi qeyd edib ki, Netanyahu ötən həftə ABŞ prezidenti Donald Trump və Amerika liderinin kürəkəni Jared Kushnerlə telefonla danışıb və İsrail baş naziri daha sonra yuxarıda qeyd olunan plana bir şans verəcəyinə söz verib. Qeyd olunur ki, ABŞ onun bu vədini yerinə yetirəcəyinə əmindir. Birləşmiş Ştatlar eyni vaxtda 3 aktiv cəbhədə İran, Livan və Qəzzada hərbi əməliyyatların dayandırılması üçün İsrailə təzyiqləri artırıb. ABŞ Mərkəzi Komandanlığının komandanı Admiral Brett Cooper həftə sonu İsrailə səfəri zamanı Vaşinqtonun bu mesajını qarşı tərəfə çatdırıb. İsrail Müdafiə Qüvvələrinin yüksək rütbəli zabitlərindən biri ABŞ-nin mövqeyini hər 3 cəbhənin bağlanmasına doğru irəliləmək kimi qiymətləndirib. Məqamlar üzrə ABŞ və İsrailin mövqeləri belədir. İran istiqaməti İsrail Vaşinqtona xəbərdarlıq edib ki, əgər kəşfiyyat məlumatları Tehranın nüvə silahı yaratmaq potensialını
bərpa etdiyini və ya ballistik raket arsenalını artırdığını görərsə, müstəqil şəkildə hərbi əməliyyatlar keçirmək hüququnu özündə saxlayır. Livan istiqaməti Vaşinqton İsrail qoşunlarının ölkənin cənubundakı təhlükəsizlik zonası adlandırılan mövqelərdən daha da geri çəkilməsinə nail olmağa çalışır və Qəzza istiqaməti ABŞ administrasiyası razılaşmanın növbəti mərhələdə keçirilməsini və bölgədə çoxmillətli qüvvələrin yerləşdirilməsini tələb edir. ABŞ-nin F-16 qırıcıları Prezident Donald Trump'ın olduğu New Jersey ştatının Bedminster şəhəri üzərində uçuşlara tətbiq edilən müvəqqəti məhdudiyyətləri pozan bir neçə təyyarəsini ələ keçirib. Bu barədə Şimali Amerikanın Aerokosmik Müdafiə Komandanlığı məlumat yayıb. NORAD-ın F-16 qırıcıları bugün Bedminster üzərindən müvəqqəti uçuş məhdudiyyətlərini pozan bir neçə ümumi aviasiya təyyarəsini ələ keçirib. Bütün hava gəmiləri təhlükəsiz şəkildə ərazidən müşayiət olunaraq çıxarılıb deyə məlumatda qeyd olunub. Trump Bedminsterdə yerləşən qolf klubunun sahibidir və həftə sonlarını da tez-tez orada keçirir. ABŞ prezidenti cümə günü Bedminsterə gəlib və bazar günü onun Vaşinqtona qayıtması gözlənilir. Fransanın məşhur Saint-Tropez kurortu qalmaqallı Amerikalı maliyyəçi Jeffrey Epstein'in şəbəkəsinə qızların cəlb edildiyi əsas məkanlardan biri olub. Nəşrin jurnalistləri tərəfindən aparılan tədqiqatın nəticələrinə əsasən Saint-Tropez Fransada Epstein'in Parisdəki Foch prospektində yerləşən mənzilindən sonra cinsi istismar üçün qızların cəlb edildiyi ikinci dayaq nöqtəsi olub. Epstein bu kurorta demək olar ki, hər il baş çəkib. Fransalı müstəntiqlər müəyyən ediblər ki, Amerikalının Fransadakı əsas əlaltılarından biri MG2 Model Management Model Agentliyinin direktoru və Karin Models keçmiş meneceri Jean-Luc Brunel olub. O, Epstein'e gənc qızların məlumat bazasına çıxışı təmin etmək üçün model agentliklərindən istifadə edib. Brunel həbs edilib və 2022-ci ilin fevralında həbsxanada intihar edib. Qeyd edək ki, 2019-cu ildə ABŞ-də Epstein'e yetkinlik yaşına çatmayanların cinsi istismar məqsədi ilə alverində ittiham irəli sürülüb. Həmin ilin iyul ayında o həbsxanada vəfat edib. İstintaq onun intihar etdiyini bildirib. Elon Musk SpaceX-in planlarına əsasən dünyanın ən böyük çip istehsalı müəssisəsi olacaq Texasdakı Gələcək Terafab zavodunun layihəsini təqdim edib. Bu barədə sahibkar X sosial şəbəkəsində məlumat yayıb. Texasdakı Terafab yer kürəsinin ən böyük və ən dəyərli binası olacaq. Musk zavodun layihəsini əks etdirən videonu paylaşaraq yazıb. SpaceX-in saytında verilən məlumata görə müəssisənin sahəsi təxminən 9,3 milyon kvadrat metr olacaq. Terafab zavodunda istehlak ediləcək çiplərin insana bənzər Optimus robotlarında, Kaysberg robot aksilərində və həmçinin SpaceX-in kosmik məlumat emalı mərkəzlərində istifadə edilməsi planlaşdırılır. Böyük Britaniya hakimiyyəti ölkənin hərbi dəniz qüvvələrinə məxsus pilotsuz suüstü aparatlarda quraşdırılmış kameraların texniki məlumatları Çindəki IP ünvana ötürüldüyünü açıqlayıb. Bu barədə The Telegraph qəzeti məlumat yayıb. Söhbət Britaniyanın müdafiə podratçısı Kraken Technology Group tərəfindən təchiz edilən K3 Scott pilotsuz aparatlarından gedir. Aparatlar üçün kameralar əvvəllər avadanlığın təhlükəsizliyinə zəmanət verən üçüncü tərəf şirkətindən alınıb. Kameralarda Çin istehsalı komponentlər aşkarlanıb. Yoxlama zamanı müəyyən edilib ki, qurğular Çinə sistemin vəziyyəti ilə bağlı siqnallar, yəni avadanlığın şəbəkəyə qoşulması və işlək vəziyyətdə olması barədə
texniki məlumatlar ötürüb. Məlumatların ötürüldüyü aşkarlandıqdan sonra Böyük Britaniyanın Müdafiə Nazirliyi aparatların internet bağlantısını kəsib. Bununla belə Nazirliyin nümayəndəsi bildirib ki, araşdırma nəticəsində həssas və ya kritik əhəmiyyətli məlumatların xaricə sızmasına dair heç bir əlamət aşkar edilməyib. Böyük Britaniyada temperaturun 30 dərəcə və daha yüksək olduğu günlərin sayına görə yeni rekord qeydə alınıb. Bu barədə Sky News telekanalı məlumat yayıb. 2026-cı ildə Birləşmiş Krallıqda artıq temperaturun 30 dərəcə və daha yüksək olduğu 35 gün qeydə alınıb. Halbuki yayın başa çatmasına hələ 3 həftə var. Əvvəlki rekord 1995-ci ildə qeydə alınmışdı. Gələn həftə ölkəyə 5-ci isti hava dalğasının gələcəyi gözlənilir və temperaturun 35 dərəcəyə yaxınlaşacağı proqnozlaşdırılıb. Avqustun 3-də Böyük Britaniyanın Meteorologiya Xidməti bildirib ki, 2026-cı ilin iyul ayı bütün müşahidə tarixində İngiltərə və Uelsdə yayın ikinci ayı üzrə ən quraq iyul olub. Belə ki, İngiltərədə cəmi 6,5 mm yağıntı düşüb ki, bu da iyul ayı üçün orta göstəricinin yalnız 10%-ni təşkil edib. Uelsdə isə 9,3 mm yağıntı qeydə alınıb ki, bu da orta göstəricinin 9%-idir. Kanadanın qərbində baş verən geniş miqyaslı meşə yanğınları səbəbindən ən təhlükəli ərazilərdən 22 min nəfər təxliyə edilib. Bu barədə Kanada kütləvi informasiya vasitələri məlumat yayıb. Belə ki, 10 min hektardan çox ərazini əhatə edən yanğınlarla əlaqədar Britaniya Kolumbiyası əyalətində fövqəladə vəziyyət elan olunub. Hazırda əyalətdə 105 yanğın ocağı aktivdir. Sakinlərin təxliyəsi üçün helikopterlərdən istifadə olunur. Fransanın Avropa hissəsindəki 96 departamentindən 67-sində quraqlıq səbəbindən böhran vəziyyəti yaranıb. Ölkənin qərbindəki Vandeya, Şaranta və dənizkənarı Şaranta və şərqindəki Côte-d'Or departamentində isə vəziyyət daha da ağır olaraq qalır. Türkiyədə iyunun 1-dən etibarən baş verən və hüquqi araşdırmaya cəlb olunan 52 meşə yanğını ilə bağlı 34 şübhəli müəyyən edilib. Bu barədə Türkiyənin Ədliyyə Naziri Akın Gürlek X sosial şəbəkə hesabında paylaşım edib. Məlumata görə araşdırmalar çərçivəsində müəyyən edilən şübhəlilərdən 9-u həbs edilib, 14 nəfər barəsində isə məhkəmə nəzarəti tətbiq olunub. Gürlek bildirib ki, yaşıl vətəni təhdid edən meşə yanğınlarının baş vermə səbəbləri və şübhəli şəxslər hər tərəfli araşdırılır. Türkiyə İstintaq İşləri, Təbii Fəlakətlər və Qəzalar Departamentinin nəzarəti, Respublika Baş Prokurorluğu və aidiyyatı dövlət qurumlarının koordinasiyası ilə iş həyata keçirilir. Nazir qeyd edib ki, meşə yanğınları həm qəsdən törədilmə, həm də səhlənkarlıq və ehtiyatsızlıq ehmalları baxımından diqqətlə araşdırılır. Meşələri qəsdən yandıranların, eləcə də səhlənkarlıq və ya ehtiyatsızlıq nəticəsində yanğına səbəb olan şəxslərin müəyyən edilərək ədalət qarşısına çıxarılması istiqamətində işlər qətiyyətlə davam edir. Cinayət şübhəsi olan heç bir meşə yanğınının səbəbi müəyyən edilmədən qalmasına imkan verilməyəcək deyə Gürlek bildirib. Avropaya kokain tədarükünün təxminən 1/3-ə nəzarət edən cinayətkar həbs edilib. Birləşmiş Ərəb Əmirliyi narkokartelin rəhbəri, mütəşəkkil cinayətkar qruplaşmasının lideri Daniel Kinahanı İrlandiyaya ekstradisiya edib. Bu barədə The Guardian qəzeti məlumat yayıb. Hüquq mühafizə orqanlarının Avropa kokain tədarükünün təxminən 1/3-ə nəzarət edən, həmçinin silah alveri və reketlə məşğul olduğu bildirilən cinayət təşkilatının rəhbəri hesab olunan 49 yaşlı Kinahan İrlandiya hökumətinə məxsus təyyarə ilə Dublinə gətirilib. Məhkəmədə ona mütəşəkkil cinayətkarlığa rəhbərlik etmək ittihamı irəli sürülüb. Daha sonra Kinahan paytaxtdan 80 kilometr məsafədə yerləşən həbsxanaya göndərilib. Vaxtilə böyük boks
Promotor şirkətinə rəhbərlik edən və idman dünyasında tanınmış sima olan Kinahan telefon müsahibəsində ömürlük həbs cəzası gözlədiyini bildirib. O, mələk olmadığını etiraf etsə də, ona qarşı irəli sürülən ittihamların şişirdildiyini deyib. Kinahan xüsusilə boks döyüşləri təşkil etməklə pul yumaq ittihamını da qəbul etməyib. Kinahan söhbət zamanı zarafat da edərək vətəninə ekstradisiyanın ona təzə bişmiş çörək və sevimli çipsilərini dadmaq imkanı verəcəyini bildirib. Finlandiya və İsveç 38 ildən sonra ilk dəfə sərnişin dəmir yolu əlaqəsini bərpa edəcək. Bu barədə Finlandiyanın Yle telekanalı məlumat yayıb. Bazar ertəsindən etibarən Finlandiyanın Oulu şəhəri ilə İsveçin Haparanda şəhər arasında qatarlar gündə 2 dəfə hərəkət edəcək. Səfərin müddəti təxminən 1 saat 40 dəqiqə təşkil edəcək. Finlandiyadan İsveçə sərnişin qatarlarının hərəkəti 1988-ci ildə dayandırılıb. Əks istiqamətdə isə dəmir yolu əlaqəsi 1992-ci ildə kəsilib. Rusiyanın müxalif Azad Rusiya forumu sentyabrda ölkədə keçiriləcək seçkiləri siyasi tamaşa və farsa adlandırıb. Təşkilat Rusiyada həqiqi seçkilərin yalnız Ukraynanın qələbəsindən və Putin hakimiyyətinin süqutundan sonra mümkün olacağını bəyan edib. Bəyanatı şahmat üzrə keçmiş dünya çempionu və Azad Rusiya forumunun həm təsisçilərindən olan Harri Kasparov sosial şəbəkə hesabında yayıb. Bəyanatda bildirilir ki, sentyabrda Rusiyada seçkilər adı altında növbəti fars keçiriləcək. Kremlin siyasi menecerləri hər dəfə intriqa və rəqabət görüntüsü yaradırlar. İndi bunu Yablaka partiyasının mümkün iştirakı ilə bağlı müşahidə edirik. Bundan əvvəl Sobçakin Yeni İnsanlar Partiyasının və digərlərinin iştirakı hesabına eyni cür rəqabət görüntüsü yaratmaq cəhdlərini görmüşük. Bununla əlaqədar olaraq Putin rejiminə qarşı siyasi mübarizədə müttəfiqlərimizin və tərəfdaşlarımızın Yablakaya səs vermək çağırışlarını təəssüflə qarşılayırıq. Forum hesab edir ki, seçiləcək səsvermə faktiki seçkidən daha çox Dövlət Dumasının və qanunverici məclislərin tərkibinin yenidən müəyyənləşdirilməsi xarakteri daşıyır. Rusiya vətəndaşları bu psevd-sovetçi farsında istədikləri namizədə səs verə biləcəklər. Lakin belə seçkilərdə hər hansı fiqurun ətrafında səfərbərliyə çağırışlar fikrimizcə sadəlövhlük, ətalət və ya vicdansızlığın təzahürüdür deyə bəyanatda vurğulanır. Təşkilat Rusiyanın Ukraynanın işğal olunmuş ərazilərində də seçkilər keçirməsinə diqqət çəkərək bunu ərazi işğallarını legitimləşdirmək cəhdi kimi qiymətləndirib. Bildirilib ki, bu seçkilərdə iştirak Kremlin siyasətinə ictimai dəstək görüntüsünün yaradılmasına xidmət edib. Bəyanatın sonunda Rusiyada həqiqi seçkilərin keçirilməsi üçün Ukraynanın qələbəsi şərt kimi göstərilib. Rusiyada həqiqi seçkilər yalnız Ukraynanın qələbəsindən, Putin rejiminin məğlubiyyətindən, Ukraynanın işğal olunmuş ərazilərinin azad edilməsindən və diktaturanın aradan qaldırılmasından sonra mümkündür. Hazırda Farsda iştirak yalnız düşmənə kömək edir. Rusiya müxalifətinin bugünkü vəzifəsi Ukraynaya dəstək vermək və bu ölkədəki rejimin tam məğlubiyyətinə yardım etməkdir. Rusiyada Sibirin əlçatmaz bölgələrində yeni avtomobil və dəmir yollarının tikintisi əvəzinə yük daşımalarda hava gəmilərindən istifadə edilməsi təklif olunub. Bu təkliflə Sibir Sazişi Assosiasiyasının İcraiyyə Komitəsinin sədri Gennadi Guselnikov çıxış edib. Onun sözlərinə görə böyük ölçülü hava gəmiləri xüsusilə nəqliyyat infrastrukturu zəif olan və yeni yolların çəkilməsinin çətin və baha başa gəldiyi Sibir ərazilərində yük daşımaları üçün istifadə oluna bilər. Guselnikov hesab edir ki, belə hava gəmilərindən ibarət donanma Rusiyanın ucqar regionlarının nəqliyyat əlçatanlığı probleminin həllinə kömək edə bilər. 20-yə yaxın hava gəmisindən ibarət layihə prinsipcə Tivanın nəqliyyat əlçatanlığı problemlərini həll edə bilər deyə Gennadi Guselnikov bildirib.
FIFA prezidenti Gianni Infantino keçmişdə UEFA-da işlədiyi dövrdə qadın əməkdaşla gizli münasibətdə olması barədə yayılan məlumatlardan sonra qalmaqalın tam mərkəzinə düşüb. The Telegraph'ın yaydığı məlumata görə UEFA 16 il bu qurumda çalışmış, keçmiş əməkdaşı Gianni Infantino ilə bağlı araşdırmaya başlamaq imkanını nəzərdən keçirir. Məlumata görə söhbət Infantino'nun UEFA-da işlədiyi dövrdə qurumun qadın əməkdaşlarından biri ilə nikahdan kənar münasibətindən gedir. Onların münasibətlərinin nə qədər davam etdiyi açıqlanmır. The Telegraph bildirir ki, Infantino həmin qadının karyerasında faktiki olaraq himayədar rolunu oynayıb. Qadın vəzifədə yüksəlib və onun illik maaşı təxminən 150 min avroya çatıb. Lakin münasibəti uzun müddət gizli saxlamaq mümkün olmayıb. Həmin vaxt UEFA prezidenti olan Michel Platini məsələdən xəbər tutub və o Infantino'ya ultimatum verib. İkinizdən biri getməlidir. Ya sən, ya da o. Nəticədə qadın UEFA-dakı vəzifəsini tərk edib. Bildirilir ki, işdən ayrılarkən ona 6 rəqəmli məbləğdə kompensasiya ödənilib. FIFA isə prezidentinin şəxsi həyatı ilə bağlı yayılan məlumatlara sərt reaksiya verib. Qurum bunu Gianni Infantino'nun və FIFA'nın nüfuzuna zərbə vurmaq məqsədi daşıyan planlaşdırılmış hücum adlandırıb. Rusiya ilə Suriya arasında ölkədəki Rusiya hərbi mövcudluğunu yenidən təşkili ilə bağlı memorandum imzalanıb. Suriya Dövlət Agentliyi SANA-nın məlumatına görə razılaşma çərçivəsində Xmeymim hava limanının mülki infrastrukturuna və Tartus limanının 4-cü kommersiya körpüsünə nəzarət mərhələli şəkildə Dəməşqə veriləcək. Bununla yanaşı Xmeymim və Tartusdakı Rusiya hərbi obyektlərinin birgə Rusiya-Suriya təlim və ixtisas artırma mərkəzlərinə çevrilməsi planlaşdırılır. Yeni formata keçid və təhvil təslim prosesinin 3 aya qədər davam edəcəyi bildirilir. Suriya Xarici İşlər Nazirliyi razılaşmanı Dəməşqlə Moskva arasında münasibətlərdə yeni mərhələnin başlanğıcı adlandırıb. Patriot hava hücumundan müdafiə sistemlərinin istehsalçıları olan Amerikanın Lockheed Martin və Raytheon şirkətləri bu silahların istehsal lisenziyasının Ukraynaya verilməsini öz kommersiya maraqları üçün potensial təhlükə hesab edirlər. Bu barədə The Atlantic nəşri ABŞ Konqresindəki mənbəyə istinadən məlumat yayıb. İntellektual mülkiyyət və texnologiya sızmasını rəsmi bəhanə adlandırıb. Nəşrin mənbəyinin bildirdiyinə görə hər iki hərbi sənaye nəhəngi lisenziyanın Kiyevə verilməsi ilə bağlı narahatlıqlarını rəsmi müstəvidə intellektual mülkiyyətin oğurlanması və məxfi texnologiyaların kənar şəxslərə sızması riskləri ilə əsaslandıracaqlar. Lakin Konqresdəki mənbə şirkətlərin əsl qorxusunun tamamilə fərqli bir maliyyə amili ilə bağlı olduğunu vurğulayıb. İddiaya görə Lockheed Martin və Raytheon rəhbərliyinin əsl narahatlığı Ukraynada bu komplekslərin istehsal maya dəyərinin ABŞ-dəki istehsal xərclərindən qat-qat ucuz başa gələ biləcəyi ehtimalıdır. Bu isə gələcəkdə hərbi nəhənglərin bazardakı monopoliya və gəlirlərinə ciddi zərbə vura bilər. Christopher Nolan'ın Odisseya filmi dünya kinoteatrlarında böyük kassa uğruna imza ataraq rejissorun karyerasının ən gəlirli ekran əsərinə çevrilib. Filmin dünya üzrə kassa gəlirləri 1,1 milyard dollar ötüb. Bununla da Odisseya Nolan'ın Qara Cəngavər və Qara Cəngavər əfsanənin yüksəlişi filmlərini geridə qoyub. Odisseya nümayişinin cəmi 4-cü həftə sonunda 1 milyard dollarlıq kassa həddini keçib. Analitiklər filmin daha bir böyük rekorda imza ata biləcəyini bildirirlər. Film yaş reytingli filmlər arasında ən yüksək kassa gəliri rekordunu qıra bilər. Hazırda bu göstərici 1,33 milyard dollar gəlir əldə etmiş Deadpool və Wolverine filminə məxsusdur. Odisseya Christopher Nolan'ın karyerasında dünya üzrə gəliri 1 milyard dolları keçən 3-cü film olub.
Davam edirik. 11 gənc qızın qətlində təqsirli bilinərək 25 il müddətinə azadlıqdan məhrum edilən Rusiyalı qatil Vitaliy Manishin Ukraynaya qarşı müharibəyə göndərilməsini istəyib. Rusiya Telegram kanallarının məlumatına görə Manishin saxlanıldığı Yeniseysk həbsxanasının rəhbərliyinə müraciət edərək Rusiya Müdafiə Nazirliyi ilə müqavilə bağlamaq və müharibəyə yollanmaq istədiyini bildirib. Hələlik onun müraciətinə cavab verilməyib. Vitaliy Manishin yalnız cinayətlərin törədilməsindən 10 illiklər sonra saxlanılıb. O uzun illər adi həyat sürüb və hətta aşağı vəzifəli dövlət məmuru kimi çalışıb. İstintaqın müəyyən etdiyinə görə Manishin 1980-ci illərin sonlarından 2000-ci ilin əvvəllərinə dək gənc qızları qətlə yetirib. Onun qurbanlarının əksəriyyəti Altay Dövlət Texniki Universitetinə qəbul olmaq istəyən abituriyentlər olub. Manishin qızlara universitetə qəbul olunmaqla kömək edəcəyi vədini verərək onların etimadını qazanıb, daha sonra isə onları qətlə yetirib. Məhkəmə Manishini 11 qızın qətlində təqsirli bilərək 25 il müddətinə azadlıqdan məhrum edib. Rusiya ilə Almaniya arasındakı Ukraynadakı münaqişənin nizamlanması ilə bağlı heç bir rəsmi danışıqlar aparılmayıb. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Mixail Galuzin TASS-a müsahibəsində deyib. Galuzin qeyd edib ki, Moskva ilə Berlin arasında Ukrayna məsələsi üzrə rəsmi təmaslar nə olub, nə də hazırda var. O, bunun Almaniya rəhbərliyinin Rusiyaya qarşı aqressiv ritorikası və atdığı praktiki addımlarla əlaqəli olduğunu deyib. Bununla yanaşı Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi iki ölkənin müxtəlif ictimai strukturlarının nümayəndələri arasında qeyri-rəsmi görüşlərin keçirildiyini və bu təmasların davam etdiyini vurğulayıb. Qeyd edək ki, The Times nəşri iyul ayında Bakıda Rusiya və Almaniya nümayəndələri arasında görüş keçirildiyini yazıb. Nəşr qeyd edib ki, görüşdə Rusiya-Ukrayna müharibəsi müzakirə olunub. Yerli xəbərlərlə davam edirik. Cəlilabad rayonu Uzuntepe kəndində yerləşən elektrik transformatorunda qəfil partlayış baş verib. Hadisə nəticəsində elektrik avadanlığında və ətraf ərazidə yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Cəlilabad rayon yanğından mühafizə hissəsinin əməkdaşları və texnikası cəlb olunub. Alovun daha geniş əraziyə yayılmasının qarşısı alınıb. Hadisə nəticəsində ətraf ərazilər işıqsız qalıb, xəsarət alan olmayıb. Qəzanın baş vermə səbəbləri araşdırılır. Ötən gün Sumqayıt şəhərində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi, ictimai asayişin qorunması və xüsusilə gecə saatlarında sakinlərin rahatlığının pozulmasının qarşısının alınması məqsədi ilə növbəti nəzarət profilaktik tədbirlər həyata keçirilib. Daxili İşlər Nazirliyindən bildirilib ki, Sumqayıt şəhər polis idarəsinin Dövlət Yol Polis şöbəsi əməkdaşları tərəfindən keçirilən tədbirlərlə motosiklet və digər motonəqliyyat vasitələrinin sürücüləri saxlanılıb. Qeyd olunub ki, araşdırma zamanı ayrı-ayrı sürücülərin şəhər ərazisində, xüsusilə gecə saatlarında yüksək sürətlə hərəkət etməsi, motosikletlərin konstruksiyasına müdaxilə edərək əlavə avadanlıqlar quraşdırması, səs boğucu sistemlərində dəyişiklik etməklə normadan artıq səs-küy yaratması, eləcə də dövlət qeydiyyat nişanı və müvafiq kateqoriyalı sürücülük vəsiqəsi olmadan nəqliyyat vasitəsini idarə etməsi halları müəyyən edilib. Aşkar olunan qayda pozuntularına hüquqi qiymət verilərək 30-a yaxın sürücü barəsində qanunvericiliyin tələblərinə uyğun tədbirlər görülüb. İmişli rayonunda Araz çayında batan Elgün Həsənovun meyidi tapılıb. Onun meyidi Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri tərəfindən sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Qeyd edək ki, hadisə çayın Şahverdili və Göbəktala kəndləri ərazisindən keçən hissəsində qeydə alınıb. 29 yaşlı Həsənov çayda çimərkən boğulub. Faktla bağlı araşdırma aparılır.
Kür çayında da yeniyetmə qız batıb. Hadisə çayın Samux rayonundan keçən hissəsində qeydə alınıb. Gəncə şəhəri Məsəti qəsəbə sakini 2009-cu il təvəllüdlü Gülnaz Məmmədova çayın Yenikənd ərazisindən keçən hissəsində batıb. Hazırda Fövqəladə Hallar Nazirliyinin sularda xilas etmə dövlət xidmətinin əməkdaşları tərəfindən yeniyetmənin axtarışları davam edir. Milli Hidrometeorologiya Xidməti bu gündən etibarən Bakıda və Abşeron yarımadasında eyni zamanda bəzi bölgələrdə gözlənilən küləkli hava şəraiti ilə bağlı sarı xəbərdarlıq edib. Qeyd olunur ki, Bakıda və Abşeron yarımadasında Naxçıvan Muxtar Respublikası, Cəbrayıl, Goranboy, Naftalan, Biləsuvar, Hacıqabul, Qusarda sarı xəbərdarlığa uyğun olaraq şimal-qərb küləyi əsəcək. Küləyin sürəti 13,9-20,7 metr/saniyə təşkil edəcək. İsti hava şəraiti ilə əlaqədar vətəndaşların çimərliklərə, su hövzələrinə və digər istirahət məkanlarına kütləvi axınını nəzərə alaraq polis əməkdaşları həmin ərazilərdə fasiləsiz xidmət aparır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Bakı şəhəri ilə yanaşı Respublikanın bütün turizm zonalarında asayişin və təhlükəsizliyin təmin olunması, eləcə də nəqliyyatın hərəkətinin davamlılığı məqsədi ilə naryad qrupları ərazilərə təhkim olunub. Polis əməkdaşları ictimai asayişin qorunması ilə yanaşı vətəndaşların təhlükəsiz istirahətinin təmin edilməsi, mümkün xoşagəlməz halların qarşısının alınması və zərurət yarandıqda operativ müdaxilənin həyata keçirilməsi istiqamətində gücləndirilmiş rejimdə xidmət aparırlar. Vətəndaşlardan istirahət zamanı təhlükəsizlik qaydalarına, xüsusilə çimərliklərdə müəyyən edilmiş qaydalara ciddi riayət etmələri, uşaqları nəzarətsiz qoymamaları, ictimai asayişi pozan davranışlardan çəkinmələri xahiş olunur. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhəri 34-cü məhəllədə yerləşən yaşayış binasında yanğın baş verməsi barədə məlumat daxil olub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin qüvvələri cəlb edilib. Əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş zəruri və təxirə salınmaz tədbirlər sayəsində 5 mərtəbəli yaşayış binasının pilləkən qəfəsində quraşdırılmış elektrik lövhəsində baş vermiş yanğının genişlənməsinə, o cümlədən mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın nəticəsində elektrik kabeli və 6 ədəd elektrik sayğacı yanıb. Təhlükəsizlik tədbirləri çərçivəsində ikisi azyaşlı olmaqla 6 nəfər bina sakini təxliyə olunub. Beyləqanda kanalda batan gəncin meyidi tapılıb. 2005-ci il təvəllüdlü Amin Zamiroğlu Əhmədovun meyidi sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Xatırladım ki, Əhmədov avqustun 6-sında suda boğulub. Abşeron rayonunun Saray qəsəbəsində 4 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib. Qəza Məhəmməd Əsədov küçəsində qeydə alınıb. Belə ki, BYD və Chevrolet markalı minik avtomobilləri toqquşub. Toqquşmadan sonra idarəetmədən çıxan Chevrolet yol kənarında dayanmış digər 2 maşına çırpılıb. Hadisə nəticəsində avtomobillərə ziyan dəyib. Elektrik enerjisinin verilişində keyfiyyət göstəricilərinin artırılması, artan yük tələbatının qarşısının alınması məqsədi ilə bugün paytaxtda bir sıra transformator məntəqələrində təmir təftiş işləri aparılacaq. Yasamal rayon Enerji Təchizatı və Satış İdarəsinin xidmət ərazisində yerləşən Dadaş Bünyadzadə, Arif Mehdiyev, Mir Mövsüm Nəvvab, Elşən Müslümov küçələrinin bir hissəsində saat 10-dan 13-ədək elektrik enerjisinin verilişində məhdudiyyətlər tətbiq olunacaq. Nərmanov Retsi də daxil olan Yusif Vəzir Çəmənzəmənli və Faiq Yusifov küçələrinin bəzi ərazilərində saat 9-dan 12-ədək enerji verilişində fasilə yaranacaq. Görülən işlər yekunlaşdıqdan sonra adı çəkilən ərazilərdə abonentlər daha keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təmin olunacaqlar.
Ucarda sirkə turşusundan zəhərlənən qadın dünyasını dəyişib. 1986-cı il təvəllüdlü Zərdab rayon sakini İmanova Vüsalə sirkə turşusundan zəhərlənib. Xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Füzuli rayonunda minik avtomobili ağaca çırpılıb. Hyundai markalı avtomobil idarəetməni itirərək yol kənarında olan şam ağacına çırpılıb. Qəza zamanı avtomobilin sürücüsü və sərnişinlər xəsarət alıblar. Yaralılar təcili tibbi yardım briqadası vasitəsilə xəstəxanaya çatdırılıblar. Gəncə Kəlbəcər yolunda avtomobil qəzası baş verib. Hadisə yolun Gəncə şəhərindən keçən hissəsində qeydə alınıb. KAMAZ markalı yük avtomobili iri gövdəli ağaca çırpılıb. Hadisə nəticəsində hadisə yerinə yol polis əməkdaşları cəlb olunub. Hadisənin baş vermə səbəbləri araşdırılır. Ötən sutqa ərzində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərində bağlı qapı arxasında qalma ilə bağlı daxil olan müraciətlər əsasında Nazirliyin əməkdaşları 3 əməliyyat keçirib. Həyata keçirilən tədbirlər nəticəsində 2 nəfərə müvafiq köməklik göstərilib, 1 nəfərin meyidi isə aidiyyatı üzrə təhvil verilib. Şəmkir rayonunda 62 yaşlı kişini elektrik cəryanı vuraraq öldürüb. Hadisə Aşağı Seyfəli kəndində baş verib. Kənd sakini Əli Abuyevi elektrik dirəyində təmir işləri apararkən elektrik cəryanı vurub. O aldığı xəsarətlərdən elə hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Şəmkir rayon prokurorluğunda araşdırma aparılır. Görkəmli şair, tərcüməçi, əməkdar incəsənət xadimi Çingiz Əloğlu vəfat etməsi ilə bağlı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi məlumat yayıb. Görkəmli şair, tərcüməçi, əməkdar incəsənət xadimi Çingiz Əloğlu 9 avqust 2026-cı il tarixində 82 yaşında vəfat edib. Çingiz Əloğlu Əliyev 1944-cü ilin iyunun 29-da Füzuli şəhərində anadan olub. 1961-65-ci illərdə Azərbaycan Neft və Kimya İnstitutunda təhsil alıb. Bədii yaradıcılığa 1967-ci Gənc Qələmlər toplusunda çıxan Xatirələr şeiri ilə başlayan Çingiz Əloğlu həmin vaxtlarda dövrü mətbuatda şeir, hekayə, ədəbi bədii tərcümələr və publistik məqalələrlə müntəzəm çıxış edib. Şair Gənclik Nəşriyyatında böyük redaktor, redaksiya müdürü, Azərbaycan Dövlət Nəşriyyatında baş redaktor, Azərbaycan Respublikası Mətbuat və İnformasiya Nazirliyində Nəşriyyatlar İdarəsinin rəisi vəzifələrində işləyib. O həmçinin Azərbaycan Yazıçılar Birliyində poeziya bölməsinin rəhbəri, Mədəniyyət və Turizm Nazirliyində nəşriyyat sektorunun müdiri vəzifəsində də çalışıb. Şairin Nikbinlik, Ömür Ağacı, Günəşli Dayanacaqlar, Atlantlar, Görüşdən Ayrılığa, Gün keçdi, Aynəbən, Fraqmentlər, Ruhumun Həndəsəsi, Dünən və Əbədi, Gecə və Bahar, Tanrını Tanı, Çərçivə və sair kitabları oxucular tərəfindən maraqla qarşılanıb. Müəllifin şeirlərinə bəstələnmiş mahnılar tanınmış müğənnilərin ifasında könülləri oxşuyur. Sumqayıtda bədbəxt hadisə baş verib. Hacı Zeynalabdin qəsəbəsi ərazisində yerləşən MMC-lərdən birində 2007-ci il təvəllüdlü İsmailzadə Elnur Vidadoğlu usta köməkçisi işlədiyi müəssisədə iş görərkən damdan yıxılıb. Ağır xəsarətlər alan 19 yaşlı gənc xəstəxanaya yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Bu mənim bu saata sizə çatdıracağım son xəbər idi. Siz isə TNS TV-də hər gün səhər 10:00 xəbərlərini izləməyi unutmayın. Bizi izləyin, xəbəri bizdən xəbər alın. Sağ olun, salamat qalın.